Salam dəyərli izləyicilər, bu gün sizdən UMR-in imtahanları üçün hazırlaşanlar üçün güvən nəşriyyatının buraxılışından sınav 8-in izahını verəcək. Qarşıqlı sadə ədədlər cütünü göstərin. Qarşıqlı sadə ədədlər cütü əbu 1 olanlardır. Əbu 1 olanlar A deyil, D deyil, B deyil, bəli, Y variantı cəmimizdir. 2-də n-in neçə natural qiyməti, ifadəsinin qiyməti natural, hər tərəfini n-ə bölürük. 4 çıxılsın, 6 bölünsün n. Burada n 6-nın bölənləridir, yəni 1, 2, 3 və 6 qiymətlərini ala bilir. Əlbəttə ki, bu 4-ünün, yəni 4 cavabımız var, amma 4-ünü götürmək. Çünki deyir ki, ifadəsinin qiyməti naturaldır. İfadəsinin qiyməti naturalsa 1-i qoyacaq yerinə. A mənfi elədi, mənfi natural ədəd deyil. 2-də müsbət elədi, 3-də ödədi, 6-də ödəmək cavabımız 2, 3, 6 olacaq. C variantı. 3-ün sualdır. 2-də 1 kəsrin sürət və məxrəcini hansı ədədə əlavə etdikdə qiyməti 2-ə verir. Yəni, 2-də 1 yazırıq. Sürəti nədir? X-i, məxrəcini X-ə əlavə edib, cavabımız 2 alınır. 2-ni vururuq 2 plus X-ə, bərabərdir 1 plus X. 4 plus 2X bərabərdir 1 plus X-ə. X bərabərdir mənfi 3, cavabımız olur mənfi 3. C variantı. 4-də diametrdir, çevirə məsələsidir. Şəkli çəkək ki, rahat görək. Biraz çevirə pis gündə oldu, ebi yox. Aha, bunu çəkdik. Bizə verir buranı 115 dərəcə. Burayla burada bərabərdir. Biz nə edirik? Bu diametr. Diametrə söykənən bucaq bildiyimiz kimi 90 dərəcədir. Biz buradan çəkirik bunu. Bura 90-dır. Ümumi 115 olduğuna görə 90-dan 115 çıxıb buranı tapdıq 25. Bu bərabər yanlı 3 bucaq diqqət eləyərsək, 115, 25-də demək burada 25-dir. 25, 25, 50 bura qaldı. 130 cəmi 180 olduğuna görə. Deməli, bizim alfamız verəcək bizə 130 dərəcə. B variantı. 5-də A birləşir, B-ni istəyir. Deməli, A, B, S, D, Y, F, K. Cavabımız olur A, B, S, D, Y, F, K. Hansı variantdadır? D variantı cavabımızdır. 6 nömrə sual kök məsələsi. Kök altında 6-ın kvadratından çıxdı 6. Mənfi 4-ün kvadratından çıxdı müsbət 4. Çıxılsın. Kubda 16-dan nəsə çıxmır qeyd eləyək. 6-dan 16, 6-cı dərəcə 16-nı yaza bilərik 4-ün kvadratı. Kvadratdan kub gəldiyimiz kimi gedir. Burada qalır kubda 16, vurulsun kubda 4. Bu da bizə verir kubda 64. Kubda 64 də bizə verdi 4. Deməli, alırıq ki, 6 vur 4, çıxılsın 4. 6 və 4 24-dür. 24-dən də 4 çıxanda cavab elədi 20. 20 bizim cavabımız oldu. Cavabımız. İkinci növbəti sualımıza, 7 nömrə sual. Deyir ki, ifadənin qiymətini hesablayın. Hesablayın. Deməli, yazırıq. 1 tam 9-da 2. 0-dan 4-3, o bizim üçün 9-da 3-dür. Çıxılsın 9-da 2. Bunun cavabı bizə verdi. 1 tam 9-da, söyləsən, burada 9-da 2 olmalıdır. 5, 9-da 3. Bu da bizə verir 1 tam 3-də 1 və yaxud 3-də 4. Bu hazır. Gecək növbəti 2-də 1-dən 3-də 1 çıxanda bizə verir 6-da 1. Böləndə 6-da 1-ə vururuq 1-də 6-ya. 6 ilə 3 getdi. 2, 2 dəfə 4, 8. Cavabımız elədi 8. Yə variantı. 8 nömrə sualımız. Deyir, kvadrat tənliyinin kökləri x1, x2-dir. Bu tənliyin böyük kökündür. Bildiyiniz kimi, tən kvadrat tənliyi burada v ilə gedir. x1 plus x2 bərabərdir mənfi b-yə. Yəni, x-in əmsalı mənfisi. Yəni, burada verir bizə x1 plus 2 qabağında mənfi olduğuna görə. x1 vur x2 bizə verir 3x2. Burada hazır tənlikdir. Gördüyünüz üzrə. Burada x1 ilə x1 getdi. Qaldı x2 bərabərdir 2-yə. x2 ilə x2 getdi, qaldı x1 bərabərdir 3-ə. Cavab oldu 2 və 3. Böyük kökü də 3 bir variantı. Sonra keçək növbəti 9 nömrə sualımıza. Deyir, tənliyin hərsinin həlli yoxdur. Həlli yoxdursa biz demişik ki, x-in əmsallarının, y-in əmsallarının nisbəti bərabər olmalı. Deməli, x-in əmsalı 2-nin 1-ə nisbəti bərabərdir. Mənfi b-nin, mənfi 3-ə nisbəti. Buradan da b-ni çarpaz vurma ilə tapırıq. Hələ də 6. 6 da y variantıdır. 10 nömrəli yenə sistem tənlikdir. Tənliklər sistemini x mənfi edirik. Bunu necə eləsək? Toplasaq tərəf-tərəfə daha rahat olacaq. X o da 2x. 3x çıx 3y bərabərdir mənfi 6-ya. 3-ü çıxardırıq çölə. X minus y mənfi 6-dır. X minus y isə bərabərdir mənfi 2. Cavab oldu mənfi 2.
11 nömrəli sualımız yenə kvadrat tənlikdir. Deyir, tən kvadrat tənliyin kökləri x1, x2-dir. Fərqin verib 6-nı. Biz də buradan vyətə görə görürük. Bunun cəmi 4-dür. Demək yazırıq, x1 plus x2 bərabərdir 4-də. x1 minus x2 bərabərdir 6-yə. Tərəf-tərəfə toplayırıq. 2x1 bərabərdir 10-a. x1 oldu 5. x1 5-dir. Gəlib yerinə qoysaq, burada x2-ni tapsaq. 4-dən çıxarıq 5-i. Bu da bizə verir mənfi 1. x1 də var, x2 də var. Kökləri hasilində 5-i vururuq mənfi 1-ə. P bildiyimiz kimi kökləri hasilidir. 5 də mənfi edir mənfi 5 B variantı. Sonra növbəti sualımıza baxaq. 12-də deyir, B-nin hansı qiymətdən təkrarlanır sonsuz. Son sayda nisbətdə isə demiş ki, X-in əmsalları, Y-in əmsalları və C sayda tərlər nisbəti bərabər olmalıdır. Demək, 3-ün 1-ə nisbəti bərabər olmalı. Mənfi B-nin mənfi 3-ə nisbəti. Buradan da B-ni tapa bilərik hazır. B bərabərdir. 3-də 5, 9. Bu da elədir B variantı. Keçən növbəti suallarımıza.